Manna dövlətinin yaranması və yüksəlişi. Birinci hissə. Mannada xırda dövlət birləşmələri. Eramızdan əvvəl 2-ci minilliyin ikinci yarısı, 1-ci minilliyin başlanğıcında Azərbaycanda yaşayan tayfaların birləşməsi prosesi gücləndi. Tayfa ittifaqlarının yaranması davam etdi. Azərbaycanın cənubunda Urmiya gölü ətrafında yaşayan tayfaların birləşib Manna dövlətini yaratmasına aşağıdakı amillər səbəb olmuşdu. Sosial-iqtisadi inkişaf və qonşu ölkələrlə əlaqələrin genişlənməsi. Aşur və Urartu kimi qüdrətli şərq dövlətlərinin işğalçılıq siyasəti. Eramızdan əvvəl 11-9-cu əsrlərdə Urmiya gölü ətrafında Manna arasındakı vilayətlər hər biri müstəqil siyasət yürüdən siyasi qurumlar idi. Hər vilayətin öz başçısı, mərkəzi şəhər qalası var idi. Aşurlar Mannanın vilayət hakimlərini tayfa başçılarından fərqləndirərək onları şərrani, yəni hökmdar adlandırırdılar. Eramızdan əvvəl 9-cu əsrdə Mannanın hər bir vilayətinin ayrı-ayrı müstəqil hakimlər tərəfindən idarə edilməsi nəticəsində buraya xarici hücumların qarşısını almaq mümkün olmurdu. Bu vəziyyətdən istifadə edən Aşur və Urartu Mannanın vilayətlərini ələ keçirməyə çalışırdılar. Odur ki, Manna vilayətlərinin hər biri Aşur və Urartu ordusuna qarşı tək başına mübarizə aparmalı olur, yaxud da məğlub olaraq onlara xərac ödəməyə məcbur olurdular. Eramızın əvvəl 2-ci minliyin sonu, 1-ci minliyin əvvəli Zagros dağları silsiləsində Zamua, Zikirtu, Uiştiş, Subi, Sangibuti və s. vilayətlər mövcud idi. Mannanın ən böyük və güclü vilayəti olan Zamua vilayəti, əvvəllər Lulubilərin yaşadığı ərazi olmuşdu. Vilayətin hakimlərinin səyi nəticəsində vilayətlər birləşdirilmiş və nəticədə Manna dövləti yaranmışdı. Manna dövləti yarandıqdan sonra Lulubilər ölkəsi adlanmışdı. Mannanın əsas vilayəti olmuşdu. Azərbaycan ilk və qədim dövləti olan Manna dövlətinə aiddir. Eramızdan əvvəl 9-cu əsrdə Cənubi Azərbaycanda Urmiya gölü ətrafında yaranmışdı. Mərkəzləşmiş dövlət idi, paytaxtı İzirtu şəhəri olmuşdu. Ərazisi şimalda Araz çayına, cənubda Parsa və Midiya hüdudlərinə, Urmiya gölünün şərqindən Xəzər dənizinin cənub qərbinə kimi çatırdı. Manna adına ilk dəfə Eramızdan əvvəl 843-cü ildə Urmiya bölgəsinə hücum etmiş Aşur hökmdarı 3-cü Salmanasarın Mixi yazılı kitabəsində rast gəlinmişdi. Amma bu kitabədə qarət talan haqqında heç bir məlumata rast gəlinmir. Eramızdan əvvəl 829-cu ildə 3-cü Salmanasarın sərkərdəsinin hücumu zamanı ilk dəfə Manna hökmdarı Udakinin adı çəkilmişdi. O demişdi, mən Mannalı Udakinin məskənlərinə yaxınlaşdım. Kitabədə hökmdar şəhəri adlandırılmış İzirtunun da adı çəkilir. Azərbaycan cənub hissəsinin Mesopotamiya ilə yaxın olması və iki çayrəsi ilə əlaqələr Manna dövlətinin yaranmasına öz təsirini göstərmişdi. Manna dövlətinin idarə etmə sisteminə aiddir. İctimai quruluşuna görə quldar, siyasi quruluşuna görə isə monarxiya dövləti idi. Hökmdar hakimiyyəti əvvəllər qəbilə tayfa başçılarından yaranmışdı. Eramızdan əvvəl 8-ci əsrdən hökmdar hakimiyyəti irsi keçməyə başladı. Eramızdan əvvəl 8-ci əsrdən mərkəzləşdirilmiş qaydada idarə olunmağa başlamışdı. Daxili və xarici siyasət ordu tamamilə hökmdarın əlində idi. Hökmdarın yanında məsləhətçi orqan olan Ağsaqqallar Şurası fəaliyyət göstərirdi. Ağsaqqallar Şurasının mövcudluğu Manna dövlətinin ibtidai cəmiyyətindən sinifli cəmiyyətə yenicə keçdiyini göstərir. Vilayətləri hökmdar tərəfindən təyin olunan canişinlər idarə edirdi.
Manna dövlətinin yaranmasının əhəmiyyəti. Azərbaycan xalqının dövlətçilik ənənəsini miras qoymuş ilk dövlət olmuşdu. Sonrakı mərhələlərdə yaranan digər dövlətlərimiz üçün örnək olmuşdu. Eramızdan əvvəl 9-cu əsrin sonlarında Aşur və Urart dövləti Manna torpaqlarını ələ keçirmək uğrunda bir-biri ilə kəskin mübarizə aparırdılar. Eramızdan əvvəl 9-cu əsrin sonlarında Urart dövləti Mannaya hücum edərək Urmiyanın cənub-qərbində yerləşən və Mannaya tabi olan Gilzan vilayətini tutdu. Eramızdan əvvəl 8-ci əsrin 1-ci yarısında Urartun Mannaya yürüşləri daha da artdı. İranzunun hakimiyyəti. Mannanın güclənməsində böyük rol olmuş İranzu hakimiyyətə gələn zaman qarşısında iki vəzifə dayanırdı. Birinci vəzifə, Manna vilayətlərini birləşdirib mərkəzi hakimiyyəti gücləndirmək. İkinci vəzifəsi, Mannada xarici hücumların qarşısını almaq. Birinci məsələ onun daxili siyasətinin əsasını təşkil edirdi. İranzunun daxili siyasəti. Ölkənin təsərrüfatını, iqtisadiyyatını tənzimləmək və vahid xarici siyasət yürütmək üçün mərkəzləşmə siyasəti yürütdü. Mərkəzi hakimiyyətə tabi edilən vilayətləri hakimiyyətin dayağına çevirmək üçün canişinlik sistemi yaratdı. Azərbaycan bütün cənub torpaqlarını öz hakimiyyəti altında birləşdirdi. Mannanın ərazisi şimalda Araz çayına çatdı. İranzunun xarici siyasəti. Urartun səviyyələməsindən istifadə edib vilayətləri öz tərkibinə qatdı. Mannanı Urmiya gölü hövzəsində və qədim şərqdə qüdrətli dövlətə çevirdi. Aşur dövlətinin siyasi üstünlüyünü tanıyaraq ona xərac verdi. Aşur ilə Manna arasında müttəfiqlik münasibətləri yaratdı. Mannanın xarici siyasətdə Aşur dövlətinə meyil etməsi nəticəsində Mannanı Urartu işğalından xilas etmişdi. Mannanın birləşməsi üçün şərait yaratmışdı. Mannanın Urartu meyilli hakim və canişinləri vilayətlərin vahid dövlətdə birləşməsinə mane olurdu. Ölkənin parçalanmasına və qonşu dövlətə tərəfindən işğalına şərait yaradırdılar. Urartu ilə mübarizə eramızdan əvvəl 735-ci ildə Aşurun qələbəsi ilə başa çatdı. Bu qələbədə Mannanın həlledici rolu olmuşdu. Bundan sonra Mannaya qarşı açıq hücuma keçməyə cürət etməyən Urartu hökmdarı 1-ci Rusa, vilayət hakimlərini İranzu əleyhinə qaldırmaqla Mannanı daxilən zəiflətməyə çalışırdı. 1-ci Rusanın təsiri ilə əvvəlcə Zikertu, ardınca daha bir neçə vilayət Mannadan ayrıldı. Eramızdan əvvəl 719-cu ildə Mannada Şuandahul və Durduqqa şəhərlərində üsyan baş verdi. Urartu meyilli Manna canişinləri mərkəzi hakimiyyətə qarşı qaldırmışdı. Bu zaman Mannada öz mövqeyini gücləndirmək istəyən Aşur hökmdarı 2-ci Sarqon Manna ilə ittifaqa sadiq qalaraq İranzuya üsyanı yatırmaqda kömək etdi. Ərazi və şəhərləri İranzunun hakimiyyətini qaytardı. Üsyançı şəhərləri və vilayətləri dağıdaraq əhalisinin bir hissəsini Aşura köçürdü. Belə bir gərgin vəziyyətdə İranzu vəfat etdi, hakimiyyətə isə onun böyük oğlu Aza gəldi. Thank you.